mövsüm dəyişikliyi ilə əlaqədar olaraq metahassas insanlarda, digər orqan sistemlərdə olduğu kimi ürək qan damar sistemində də müəyyən dəyişikliklər yarana bilir və ürək xəstəliklərində müəyyən kəskinləşmələr mümkündür. Lakin metahassas olmayan insanlarda da mövsümlə əlaqəli olaraq ürək qan damar sistemində kəskinləşmək mümkündür. Arterial təzyiqin qalxması, şəkərli diabet xəstələrində şəkərin artması və xəstələrdə emosional gərginliklərin artması ürək döyünmələrin sayının artmasına və ürək qan damar xəstəliklərin kəskinləşməsinə, biruzə verilməsinə şərait yaradır. Onsuz da ürək qan damar sistemi xəstəlikləri müasir zəmanənin bir problemidir. Çox ciddi şəkildə artım var. Həm yaşda cavanlaşma var, həm də xəstəliklərdə ölüm faizi, ağırlaşma faizi çox yüksəkdir. 50%-dən yuxarıdır ürək qan damar sistemində ağırlaşma halları. Bu çox yüksək bir rəqəmdir. Son vaxtlarda 25-30 yaşlarda artıq miokard infarkt xəstələri təsadüf olunur. Yəni, bunu nəzərə alsaq, ürək damar xəstəlikləri nə qədər ciddi olduğunu görürük. Əlbəttə ki, mövsümlə əlaqəli olaraq ehtiyatlı olmaq lazımdır. Təkcə mövsümlə əlaqəli olmayaraq da, ilin hər vaxtı ürək qan damar sistemi xəstəliyi olan xəstələr ehtiyatlı olmalıdır. Və ürək qan damar sistemi xəstəliyi olmayan hər hansı bir ürək qan damar sistemi tərəfindən bir dəyişiklik hiss etdikdə, qeyri-adekvat ürək döyünmə hiss etdikdə, ürəyin ritmlərində, yəni nəbzdə ritmsizlik hiss etdikdə, döş qəfəsində hər hansı bir ağrı hiss etdikdə, ağrı olmasa da hər hansı bir diskomfort hiss etdikdə, ağırlıq hiss etdikdə, nəfəs çatışmazlığı, nəfəs darlığı, təngənəfəsliklər hiss etdikdə mütləq həkimə müraciət edilməlidir. Və kifayət qədər çalışmalıdırlar ki, psixoemosional gərginliklərdən kənarda olsunlar. Havanın isti vaxtlarında gün altında az olsunlar. Və çalışsınlar ki, hərəkətləri olsun, oturaq, yaşam tərzi keçirtməsinlər. Amma havanın isti vaxtlarında xüsusən günün altında az hərəkətli olsunlar, hərəkət etməsinlər. Və gün rejimini, hərəkət rejimini sistemləşdirsinlər. Yeməklərinə, qidalamağına fikir versinlər. Yağlı yeməkləri, ət yeməklərini azaltmalıdırlar. Daha çox meyvə, tərəvəz, bitki qidaları lazım olan qədər maye qəbul etməlidirlər. Və duzlu yeməklərdən də, natri xlordan da kifayət qədər, müəyyən qədər imtina etməlidirlər. Və yenə təkrar edirəm, hər hansı bir diskomfort, ürək nahiyəsində bir ağrı, bir narahatçılıq hiss olunursa, mütləq həkimlərinə, kardioloqa müraciət etsinlər. İnsanlar adətən problem istədikdə valerian adlı bir dərmana üstünlük verirlər və dərhal onu qəbul edirlər. Bu düzgün addımdır. Suala görə yenə təşəkkür edirəm. Valerian ürək dərmanı deyil. Valerian bir sakitləşdirici, antidepressant bir dərmandır. Hər hansı bir gərginlik, əsəb gərginlik, psixoemosional gərginlik olduqda valerian qəbul etmək məsləhətdir. Xəstəni sakitləşdirəcək, sakitləşəndə ürək döyünmələri biraz tənzimlənəcək, azalacaq, ola bilsin qalxmış arterial təzyiqdən nisbətən ensin. Lakin hər şeyi valerianın öhdəsindən buraxmaq olmaz. Valerian ürək dərmanı deyil, kardioloji dərmanı deyil. Əgər ürək narahatçılığı varsa, valeriandan istifadə edə bilərlər, amma mütləq kardioloqa müraciət etsinlər ki, səbəb nə idi? Yəni, bu əlamətlərin arxasında ciddi bir səbəb yatırsa, ürək qan dövranı tərəfindən onu vaxtında aşkarlamaq, ayırtmaq və vaxtında tədbirləri görmək ki, ağırlaşma olmasın. Son dövrlər əsasən hansı növ ürək damar xəstəlikləri daha çox yayılır? Ürək damar xəstəliklərin demək olar ki, bütün növləri artıb. Xüsusən ürək damarların, nə ilə bağlıdır əsasında? Ürək damarların, koronar damarların daralması, tutulması, stenokardiya və infarkt cavanlaşmaqda da artmaqdadır. Bunun müxtəlif səbəbləri var. Mən deyərdim ki, ən əsas səbəblərindən də ürəyin qan damar sisteminin risk faktorları var. Bu risk faktorlarıdır. Xüsusən az hərəkətlilik, şəhər yaşam tərzi, oturaq həyat tərzi,
kreslo, işdə kreslo oturmaq, maşında, evə getmək, pult əlində, yenə divanda, kresloda oturub, televizora baxmaq az hərəkətlidir. Hərəkətsizlik demək olar ki, ürək-damar xəstəliklərinin əsas səbəbidir. Törədən səbəbdir. Əlbəttə ki, fiziki hərəkət çox lazımdır. Ürək-qan damar sisteminin profilaktikasının əsası hərəkətdir. Bax, bu zamanada son vaxtlar deyirlər, xolesterin artır, xolesterin filan bəhməkən. Xolesterin də artmasının əsas səbəbi az hərəkətlidir. Fiziki hərəkət qədər xolesterini parçalayan, aşağı salan ikinci bir faktor, ikinci bir vasitə yoxdur. Ona görə fiziki hərəkət, idman, yerimək, yürümək, ayaq hərəkət etmədi, ürək xəstədir. Ona görə birinci növbədə hərəkət, sonradakı digər risk faktorları, əlbəttə ki, şəkərli diabet, təzyiq, artıq çəki, siqaret və qanın yağlılığı, lipid panelin dəyişilməsi, xolesterin fraksiyalarının artığı. Bunların hamısına fikir vermək lazım.